Mən yalnız onunla fəxr etmirəm ki, dünyada ilk dəfə bir əsrdən öncə sənaye üsulu ilə neft quyusunun qazıldığı, Şərqdə ilk operanın açıldığı və ən vacib olan müsəlman dünyasında ilk demokratik respublikanın yaranmasına görə tanınan ölkədənəm. Azərbaycan həm də 1918-ci ildə qadınlara seçmək və seçilmək hüququnu verən ilk ölkələrdən biri olaraq tarixə düşüb. Bunu İSESCO tərəfindən elan olunan Qadınlar ili çərçivəsində Qadınlar və Qızlar Elmdə Beynəlxalq Günü münasibəti ilə keçirilən video konfransda Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva deyib. Müsəlman şərqində ilk dünyəvi qızlar məktəbinin Bakıda yaradıldığını xatırladan Mehriban Əliyeva bugün Azərbaycanda savadlılıq səviyyəsinin 100%-ə yaxın olduğunu vurğulayıb. Qeyd edib ki, bugün ən vacib məsələ qızlar və gənc xanımların iştirak səviyyəsinin yaxşılaşdırılması üçün münbit şəraitin yaradılmasının davam etdirilməsi və elm sayəsində gender boşluğunun doldurulmasıdır. Biz qadınlar və qızların sabahın əmək bazarına lazımı bacarıqlara yiyələnmələri üçün innovativ maliyyə mexanizmləri yaratmalıyıq, deyən birinci vitse prezident vətən müharibəsi zamanı dəstəyinə görə İSESCO-ya minnətdarlıq edib. Hazırda dövlət qarşısında azad olunmuş ərazilərin canlandırılması və Azərbaycanlı məcburi köçkünlərin doğma yurtlarına təhlükəsiz qayıdışının təmin edilməsi kimi nəhəng vəzifə dayanır. Biz bunun öhdəsindən gələcəyik. Biz dağıdılmış şəhərlər və kəndləri bərpa edəcəyik. Biz orada məktəblər inşa edəcəyik. Biz yalnız müsəlmanlara deyil, bütün dinlərə məxsus mədəni irsi bərpa edəcəyik. Biz işğal zamanı zərər görmüş mədəni irs abidələrinin vəziyyətinin qiymətləndirilməsində İSESCO-nun Azərbaycan hökuməti ilə birgə çalışmağa hazır olduğunu yüksək qiymətləndiririk. Eyni zamanda İSESCO-nun Azərbaycanda regional nümayəndəlik təsis etməsi imkanının nəzərdən keçirilməsinə görə xüsusi minnətdarlığımızı bildiririk. Həmin nümayəndəlik digər sahələrlə yanaşı, qadınlar və qızların elmdə rolunun artırılmasına konkret diqqət yetirməklə elm sahəsində əməkdaşlığımızı gücləndirə bilər.